7 saylı ceza çəkmə müəssisəsi buradakı rəhbərlik tərəfindən necə deyənlər bölüşdürülüb. Bu müəssisədə məhkumluq həyatı yaşayan ikinci qrup əlil Əli Səmədov ailəsi vasitəsilə prezidentə və güc nazirliklərinə müraciət edib. Məhkumun ailəsi müraciətin Meydan TV tərəfindən ictimailəşdirməsini xahiş edib. Göyçay rayonu 1-ci Ərəbcəbirli kənd sakini Əli Səmədov 4 il əvvəl 12 illik həbsə məhkum edilib. Cəzasını 7 saylı cəza çəkmə müəssisəsində çəkməkdədir. Məhkum iddia edir ki, cəza çəkdiyi müəssisədə qanun pozuntuları var. Məhkum qeyd edir ki, məhbuslar müəssisəyə daxil olanda ilk olaraq karantin dövrü keçirlər. Karantin dövrü məhbusların saxlandığı ümumi yerdən kənarda, yəni müəssisədəki ayrıca binada keçirilir. Karantinə alınan məhbusa elə ilk gündə təklif olunur ki, əgər karantin dövrünü keçmək istəmirsə, 500-1500 arası məbləğdə rüşvət hesabına barakaya, məhkumların yaşadıqları ümumi yer, ora keçirilə bilər. Karantində qalmaq istəməyən imkanlı məhkumların ailələri o pulu müəssisə rəhbərlərinə ödəyən kimi məhkumu karantinə alındığı binadan çıxarıb dustaqların yaşadıqları yerə götürürlər. Məhkum qeyd edir ki, bu cəza çəkmə müəssisəsində ən çox əzlənlər maddi imkanı olmayan məhbuslardır. Onlara şiddət elə karantinə alındıqları binadan başlayır. Ağır işlərə cəlb olunurlar, işləməyə taqət olmayan xəstə məhbuslar nəzarətçilər tərəfindən döyülür, karsa salınırlar. Bir həftə sonra yenə karantinə alındıqları yerə qaytarılırlar. Məhbus Əli Səmədov ölkə başçısına 7 saylı cəza çəkmə müəssisəsindəki tibbi sanitariya hissəsindəki durumdan da danışır. O qeyd edir ki, tibbi sanitariya hissəsi xəstə məhkumlara xidmət etməli olsa da, maddi imkan olmayan xəstə məhkum oranın qapısına yaxın düşə bilmir. İlin, ayın, günün istənilən vaxtı orada yalnız imkanlı və sağlamların istirahat etdiyini görmək olar. Məhbus Əli Səmədov ölkə başçısına müraciət edir. Cənab Prezident, müəssisənin tibbi sanitariya hissəsində 2 nəfərlik otaqların aylıq qiyməti 300, 3 nəfərlik otaqların aylıq qiyməti 250, 4 və 5 nəfərlik otaqların aylıq qiyməti 200 manatdır. Xəstə məhkumlar isə elə dustaqların ümumi yerində canları ilə çəkişir. O dustağın yoluxucu xəstəliyi varsa, digər dustaqlar da yoluxur. Məhkum onu da əlavə edir ki, bununla iş bitmir. Cəza çəkmə müəssisələri əsl gəlir biznes yeridir. Müəssisə rəhbərliyi müəssisənin daxilindəki marketdən 15.000, çay evindən 3.000, kafedən 2.000, xəstələr üçün xüsusi hamamdan 1.500, dustaqların telefon danışıqlarından 5.000 manat aylıq qazanc əldə edir. Məhkumların yaşadıqları barakların istiliyi kəsilərək müəssisənin ərazisində rəhbərliyə məxsus pomidor parnikinə yönləndirilir. Məhsul 8-ci kilometr bazarına çıxarılır. Müəssisə rəhbərliyi təkcə pomidordan mövsümdə 30.000 manatdan çox qazanc əldə edir. Məhkum daha sonra qeyd edir ki, cəza çəkmə müəssisəsi buradakı rəhbərlik tərəfindən bölüşdürülüb. Rejim şöbəsinin rəisi İlçin Yahyayev müəssisə ərazisində 1000 ədəd qaz və ördək saxlayır. İmkanlı məhkumlara biri 30 manata satılır. Saçının qırxılmasını istəməyən məhkumlar buna görə də hər ayın sonunda ona 5 manat ödəyirlər. Bu da aylıq təqribən 2500 manat edir. Əməliyyat şöbəsinin Yaşar adlı rəisi isə öz əlaltısına çevirdiyi məhkumların əli ilə digər məhkumlara necə deyərlər, torba tikir. Nəticədə dava dalaşa düşən məhkumlar qandallanaraq karsa salınırlar. Cinayət məsuliyyətinə cəlb olunacaqları ilə hədələnirlər. Cəzalarının üzərinə daha bir ağır cəza gəlməsindən ehtiyat edən məhkumlar rəis müavininə 500-1000 manat verərək, necə deyərlər, canlarını qurtarırlar. Pul verməyən məhbusları isə 10-15 gün ərzində davamlı olaraq müəssisədəki hovuza aparıb, başlarını suya salır, dəqiqələrlə o vəziyyətdə saxlamaqla işgəncə verirlər. Məhkum Əli Səmədov
ölkə başçısına müraciətində qeyd edir ki, cəzanın yüngülləşdirilməsi, qalan cəzadan azad edilməsi, cəzanın dəyişdirilməsi ilə bağlı qanunlu şəkildə məhkəməyə müraciət etmək istəyən məhkum buna görə də müəssisə rəhbərliyinə rüşvət verməli olur. Əli Səmədov onu da əlavə edir ki, hazırda səhhəti ilə əlaqədar müalicə müəssisəsində müalicə olunur. O, ölkə başçısından və güc strukturlarından qeyd etdiyi faktların araşdırılaraq hüquqi qiymət verilməsini, özünün isə təhlükəsizliyini təmin olmasını istəyir. Bütün bunlara cavab olaraq Pentensionar xidmətinin sözçüsü Mehman Sadıqov deyilənləri həqiqətə uyğun hesab etmir. Mehman Sadıqov qeyd edir ki, SSRİ dağılandan sonra müəssisələrimizin bir çoxunun istehsalat sahələri də dağılmışdır. İllərlə çalışırıq, nələrsə bərpa edək. Birində mebel, digərində tikiş məhsulları istehsal edirik. Bir çox müəssisədə təsərrüfat yaratmışıq, parniklər var, məhkumların çoxu orada könüllü işləmək istəyirlər. Buna görə də ərizə yazıb xahiş edirlər. Heç kimi zorla işlətmirlər. Pentensionar xidmətinin sözçüsü sonda əlavə edir ki, parniklərin məhsullarının bazarlarda satılması məsələsi isə tamamilə absurd söhbətdir.